Müəllim uşaqdan soruşur. Canlılar neçə yerə bölünür? Dörd yerə bölünür deyə uşaq cavab verir. Sanki səhv edirsən. Ancaq yenə də sən say, baxaq, deyir müəllim. Bitkilər, heyvanlar, insanlar və uşaqlar. Uşaqlar insan deyilmi, oğlum? Deyə müəllim təəccüblə yenidən soruşur. Haqlısınız, müəllim. O zaman canlılar üç yerə bölünür. Yaxşı, o zaman yenidən say baxaq. Bitkilər, heyvanlar və uşaqlar. Oğlum, bəs insanlara nə oldu? Deyir müəllim. Bu zaman uşaq, düşünə bilənləri hər zaman uşaq olaraq qaldılar. Düşünə bilməyənləri də heyvanlaşmağa başladılar müəllim, deyə ibrətli bir cavab verir. Hər zaman düşünənlərdən və uşaqlar kimi saf və təmiz olanlardan olmaq ümidi ilə.